Aleyküm, sizlə bilə həm dəmkərək dostlar, bugünkü intervyumuzu qısqaca qısqaca avazı qoyub ötəmiz. Toluq məlumatı kanal silgesini koyamış, kanala girəsilənən qoyub görüb ötəsilə. Rəvşən Bay 96 rozqırış ötkəz yatır, 12-ci çizlədə qulaq alasa ötürədi. Əvvəl ki, videom görək olsanız da şunda bay, yenə qoyub ötəmən, bunu kanalından silgesini pasinəsilə qoyamam, komentariyədə girib ötüb görərsə. Kanal olmasa videolarımızı görüb ötəs. İkinci videomuzda görüşünüzə xayr salamət bulunma. Mehmanımız Hamdan Kərbək kanalının admini Hamdan Bey. Birinci mərtə indi mən özüm Moskva Şahlıya məktəbi bitirib. 2009-2010 boğa indi aytadıq o hər kimdə bir hobbi boladı, qızıqış boladı. Kommentariyə gəl. Qaysı blogger? Mənim şu 2 il boladı qulaq alasa, sentyabr ayda 2 il boladı. İnşallah çeker hala açılsa belki gidermez, olmasa şu yürüyümüz canımız sağ olsun. Kaç açılsa ruhsat verse prezidentimiz çeker hala gidişe hareket edemez. Aziz musafurdakiler ve musulmanlar ve Davran Bahramovic kanalının abunacıları sizlere sağlık, selametçilik dileyim. Kim de kim öz fikirləriniz bolsa, mənə suallarınız bolsa, kommentariyə yazıb qoysanız mümkün. Mən sizlərə əlbəttə şu yerdə kommentariyədə sizlərə suallarınıza cavab verib biləmən deyən ümiddəmən. Əgər də kanalda yəngi bolsanız, abunə olmayan bolsanız, abunə olub qoyub, konqraqça düyməcəsini basıb, like düyməcəsini basıb, podleşkədə durunlar dostlar. Zor-zor. Xuda qalasa video roliklə çıxadı. Yenə bir gəb aytama indi bu kanalına bəli bir üzüm aytıb ötərin. Kiyinki intervyuda kimi təklif etişini üzəriniz yazıb qoyunla kommentariyə gəl. Qaysı blogger üzərimizdən. Şu açıq gəbim. Assalamu alaikum dostlar, sizler bilan Ravshan Boy 96. Dostlar, sizlarga men bitta yangilik aytib o'tmoqchiman. Dostlar, rozigirishga 12-chi chislada start bergandik. Shu qisqacha ma'lumot berib o'taman rozigirish haqida. Dostlar, rozigirishni 12-chi chislada mana shu oyda rozigirishni o'tkazamiz dostlar, 12-chi chislada. Bir oy bo'ladi. 60 dan ortiq bilet sotildi. Yana hali biletlerimiz var. Kimki almaqçı boza bemalol müracaat qilishlaringiz mümkün. Mana şurada WhatsApp nömrini yazıp qoldiraman. Ziberbank karta nömrini ham. Şu Ziberbank karta nömrine pul ötkazıp çekini saxlanıt qilib menga WhatsApp'ni yuborasizlar dostlar. Bilet narxi 300 rubl. Keyin WhatsApp'ga çek yuborgandan keyin menga adınız, familiyangiz, ishlab turgan telefon nömriniz yazıp yuborasiz. Kaysa nömer gerek olsa yazıp yubarasız. Şu nömer zannet bulmasam ben sizge yazıp yubarama. Dostlar. Şaşırın. Ben sizlere hazır YouTube'larını görsetemem dostlar. Kim ki YouTube'la görsetme yaptı deyip oyla etken bozanızla bana YouTube'larını görsetemem dostlar. Birinci oranga Samsung Galaxy A51 dostlar. Bana çekip lan durup dünyayı görüb alasalar, xuda xalasa, kim ki usta video qılıb, nima qılıb verəmiz. Birinci oranga Samsung Galaxy A51. Keyin dostlar, ikinci, üçüncü oranga dostlar, bezprovodnoy naushnik. İkinci, üçüncü oranga dostlar, iki tane naushnik mana, ikinci, üçüncü oranga dostlar. Keyin dostlar, 4-ci, 5-ci oranga 1000 rubldan beramiz. 4-ci, 5-ci oranga 1000 rubldan. Keyin 6-ci, 7-ci, 8-ci, 9-ci, 10-ci
nömrələrə 500 rubldan verəmiz dostlar. Cəmi olub 10 təsavvurum var. 5-də 500-dən 500 rubldan 5-dəsi 2-də 1000 rubldan 2-də naushnik, 1-də telefon dostlar. Şaşırın. Biletlerimiz az kalmakta. Xuda xalasa ahirki çisla 12. çisla dostlar. Roz kırışımızını başlayımız 12. çisladan. Şaşırın. Kanalga abone olmayan basayız. Abone olup koyun. Qo'ng'iroqcha tugmasini basıp, like tugmalarını basıp, komentarda yazıp kaldırın. Öz fikirlerinizni dostlar. Sizler bilen Ravshanbay 96. Rahmet dostlar. Sağ olun. Selamat olun.